Baxın, uşaqlar, ədəbi dildə necə danışmaq və necə yazmaq, necə danışmaq, necə yazmağın lazım olduğunu müəyyən edən qaydalar elə ədəbi dilin normaları hesab olunur. Bir də deyirəm, ədəbi dildə necə danışmaq və necə yazmağın lazım olduğunu müəyyən edən qaydalar ədəbi dilin normaları hesab olunur. Ümumiyyətcə, dilin daxili quruluşunu yadınızda saxlayın. Bax, hər hansı bir dilin daxili quruluşunu, onun fonetikası, leksikası və qrammatikası təşkil edir. Bu mənada ədəbi dilin 3 norması meydana gəlmiş olur. Fonetik norma, leksik norma və qrammatik norma. Biz mətn tapşırıqlarını işləyərkən üslubların müqayisəsi zamanı ortaq fikir kimi hər dəfə nə deyirik? Bütün funksional üslublar ədəbi dilin bu 3 normasına, fonetik, leksik və qrammatik normasına tabi olmaları. İndi gəlin biraz bu norma məsələsində bir aydınlıq gətirək görək, bu ədəbi dilin normaları nə mənə şeydir, nə olan şeydir. Danışırıq birinci fonetik norma haqqında. Fonetik norma haqqında danışarkən mütləq şəkildə deməliyik biz orfoqrafik və orfoepik normaları. Nədir orfoqrafik norma? Ədəbi dildə sözün düzgün yazılışını nəzərdə tutan normadır. Orfoepik norma isə sözün, yəni ədəbi dildə sözün düzgün tələffüz formasına əsaslanan normadır. Bu mənada həm orfoqrafik norma, həm orfoepik norma nəyə daxildir? Fonetik normaya daxildir. Bəs biz nə zaman, harada fonetik normanın pozulduğunu biz hansı hallarda aid edə biləcəyik? Bir bunları qeyd edirəm. 1. Əgər söz düzgün yazılmayıbsa, nümunədə, qarşımıza çıxan nümunədə, əgər söz düzgün yazılmayıbsa, qeyd edirəm burada, söz düzgün yazılmayıbsa, deməli, fonetik norma pozulubdur. Başqa sözlər, sözün düzgün yazılışına əsaslanan norma hansı idi? Orfoqrafik norma. Başqa sözlər, orfoqrafik norma pozulubdur. Məsələn, mən morfologiya sözünü elə morfologiya şəklində yazsam, deməli, mən fonetik normanı pozmuşam. Başqa sözlər, orfoqrafik normanı pozmuşam. Niyə? Çünki sözün düzgün yazılışına riayət etməmişəm. İkinci məqam, sözün düzgün tələffüz forması. Bax, düzgün tələffüz formasına riayət etməmişəmsə, deməli, mən neynəmişəm? Fonetik normanı pozmuşam. Tələffüz qaydası nəyə əsaslanırdı? Orfoepik qaydaya əsaslanırdı, normaya əsaslanırdı. Əgər mən vitamin sözünü vitamin şəklində tələffüz edirəmsə, yaxud yazıda bu şəkildə göstərirəmsə, A-nın uzun tələffüz kimi, deməli, mən fonetik normanı pozmuşam. Başqa sözlər, orfoepik normanı pozmuş olmuşam. Aydındır. Daha sonra, hansı hallarda fonetik normanın pozulmasına biz rast gələcəyik? Baxın, uşaqlar, məsələn, xüsusi isimlər var, düzdürmü? İstəyir adam adı olsun, istəyir planet adı olsun, istəyir heyvanlara verilən xüsusi adlar olsun və s. Xüsusi isimlərin cümlə daxilində böyük hərflə yazılmaması. Xüsusi ismin, bax qeyd edirəm, xüsusi ismin kiçik hərflə yazılması. Kiçik hərflə yazılması, deməli, fonetik normanın pozulması halıdır. Bu necə olur? Məsələn, cümlə deyirəm ki, yer, başladım, yer, günəş ətrafında dövr edir. Bu cümlədə neynəmişəm mən? Xüsusi isimlərdən birini böyük hərflə yazmalı olduğum halda yazmışam. Digər xüsusi ismi cümlə daxilində mən kiçik hərflə yazmışam. Və burada mən fonetik normanı pozmuşam. Necə olmalı idi? Böyük hərflə olmalı idi. Niyə? Çünki xüsusi isimlər cümlədə işlənmə yerindən asılı olmayaraq, istəyir cümlənin ortasında, yaxud əvvəlində, sonunda böyük hərflə yazılmalı idi. Növbəti məqam, ümumi isimlərin cümlə daxilində böyük hərflə yazılması məqamı. Baxın, əgər ümumi isim cümlədə böyük hərflə yazılarsa, qısa qeyd edirəm, yazılarsa, bu zaman yenə mən fonetik normanı pozmuş oluram. İstənilən ümumi isim, məsələn, deyirəm ki, elə bir cümlə yazıram, həyətdə, nə bilim mən, məsələn, həyətdə itlər boğuşurdular. Mən burada it sözü ümumi isimdir. Niyə mən bunu böyük hərflə yazmalıyam ki?
Neyləmiş oldum? Deməli, fonetik normanı pozmuş oldum. Daha sonra, növbəti hal kimi biz bilirik ki, bədii əsər adları, kino, teatr, kino filmlər, bədii filmlər və s. Bu mürəkkəb adlar necə yazılacaq? Dırnaqda yazılacaq, düzdür? Əgər həmin mürəkkəb adlar dırnaqsız yazılıbsa, yenə fonetik normanı pozmuşam. Məsələn, Mir Cəlalın Açıq Kitab romanı var. Açıq Kitab romanı. Mən bunu dırnaqsız yazsam, açıq kitabı dırnağa almasam, deməli mən neyləmiş oluram? Fonetik normanı pozmuş oluram. Əlavə olaraq nə deyim sizə? Mürəkkəb adlarda biz bilirik ki, bəzi mürəkkəb adlar var ki, həmin mürəkkəb adı təşkil edən sözlərin ilk hərfləri böyük hərflə yazılmalıdır. Məsələn, Azərbaycan Respublikasının prezidenti var. Qısa yazacağım, Azərbaycan Respublikasının prezidenti. Mən bu mürəkkəb adda, deyək ki, Respublika sözünü kiçik hərflə yazmışamsa, yaxud prezident sözünü kiçik hərflə yazaramsa, yəni mürəkkəb adı təşkil edən hansı ki, ilk hərfi böyük hərflə yazılmalı olduğu halda, həmin ifadələrin ilk hərfini kiçik hərflə yazaramsa, deməli, neyləmiş oldum? Yenə fonetik normanı pozmuş oldum. Başqa halda nə deyək sizə? Biz bilirik ki, məsələn, işarə qoyuram 7-ci. Roma rəqəmlərindən sonra o, belə deyək də, sıra sayı düzəldən şəkilçi var da, cılcı. Məsələn, bax, Roma rəqəmidir 5. Mən bundan sonra sıra sayı düzəldən bax, bu şəkilçini yazmağım, məsələn, 5-ci, yaxud 20-ci, bu şəkildə yazmağım fonetik normanın pozulmalıdır. Olmaz. Bu şəkilçi hissəsi olmaz. Elə 5-ci demək. Aydındır, Roma rəqəmləri onsuz da sıra sayıları hesab olunur. Növbəti məqam kimi, baxın, sözün sətirdən sətrə keçirmə qaydası. Bax, diqqətli oluruq. Sözü sətirdən sətrə keçirmə qaydası. Rəqəmlə yazılmış saya qoşulmuş bax bu şəkilçini, məsələn, 5-ci. Sətirdən sətrə keçirərkən mən 5-i burada yazıb, şəkilçini bu tərəfə keçirməyim, fonetik normanı pozulmalıdır. Bu birinci, sətirdən sətrə keçirməlidir. Daha sonra mürəkkəb adlarda mürəkkəb adların daha doğrusu ixtisarına qoşulan şəkilçilər. Məsələn, yazıram buradan, məsələn, BMT, MDB olsunlar. MDB, Müstəqil Dövlətlər Birliyi, MDB-nin iclası. İndi bu mürəkkəb adının ixtisarına qoşulan şəkilçi olaraq düzdür. İndi mən bu şəkilçini deməli, sətirdən sətrə keçirmiş olsam, artıq mən fonetik normanı neyləmiş oldum, pozmuş oldum. Olmaz. Sətirdən sətrə keçirə bilmərsən. Bir məqamı da qeyd edeyim. Bu hansı məqamdır? Baxın, ad və ata adlarının bir hərfdən ibarət olan qısaltmaları var. Məsələn, Mirzə Fətəli Axundzadə, Mirzə Fətəli Axundzadə. Bax, burada ad və ata adı bir hərfdən ibarət olan qısaltmaları var. Burada M-F. Mən bunu sətrin bir tərəfində saxlayıb, yaxud digər tərəfində keçirməyim tamamilə yanlışdır və fonetik normanı pozulmalıdır. Məsələn, mən bunu belə yazsam ki, M-ni buradan yazıb, F, Axundzadə bu şəkildə davam edəsəm, deməli, mən fonetik normanı pozmuş oldum. Aydın oldu, bu da fonetik norma. Çətin bir şey yoxdur. Davam edəcəm leksik norma ilə. Qeydlərinizi götürdünüz. Qeydlərinizi götürdünüz, nə güzel. İndi davam edirəm, leksik norma. Mövzu, leksik norma. Leksik norma nədir? Baxın, leksik norma bizdən, hər bir şəxsdən nəyi tələb edir? Sözün mənasına bələd olmağı və həmin sözü düzgün şəkildə, yerində işlətməyi tələb edir. Sözün mənasına bələd olub, həmin sözü düzgün və cümlədə yerində işlətməyi tələb edən norma leksik normadır. İndi mən leksik normaya aid burada cümlələri ya yazacağım, ya şifahi formada deyəcəm. Hansı hallarda leksik normanı biz pozmuş oluruq? Yəni, başqa sözdə deyilik ki, yazarkən, yaxud biz söhbət edərkən, danışarkən sözləri biz neyləməliyik? Mənasına uyğun seçməliyik. Təbii ki, bunu seçmiriksə, leksik normanı pozmuş oluruq. Məsələn, nümunə deyirəm. Deyir ki, ağız çaşar, düzünü deyər. Burada ağız sözü düzgün işlədilməyib. Yəni, cümlədə problem yoxdur. Bax, sözlərin yazılışında problem yoxdur. Bax, cümləni yazıram. Ağız çaşar, vergül, düzünü deyər. Bu sözlərin yazılışında problem yoxdur. Ağız çaşar, düzünü deyər. Yazılışda problem yox. Yəni, burada fonetik norma pozulmuyor. Amma ağız sözü burada cümlədə düzgün yerində işlədilməyib. Bunun yerinə nə olmalıydı? Belə dil. Dil çaşar, düzünü deyər. Bu şəkildə olmalıydı.
Yaxud nümunə deyirəm. Deyirəm ki, məsələn, qarşıdan Novruz bayramı gəlir, düzdürmü? Deyirəm ki, Novruz bayramında nə bilim, qonşu qapılara papaq qoyardıq. Bax, burada Novruz bayramında qonşu qapılara papaq qoyardıq nümunəsində səhv yazılan söz yoxdur. Fonetik norma gözlənilirdir, pozulmuyor. Amma burada papaq qoyardıq, yox, papaq atardıq olmalı idi. Aydındır, söz yerində işlənməyibdir yazıda. Mənasına uyğun, cümlənin mənasına uyğun işlənilmir. Daha sonra deyirəm ki, bax, belə bir cümlə yazıram. Kəndin yaşlı qocalarına hörmət etmək borcumuzdur. Kəndin yaşlı qocalarına hörmət etmək borcumuzdur. Bu cümlədə fonetik norma pozulmuyor. Bütün sözlərin yazılışı düzdür. Amma qoca onsuz da yaşlı olur da. Yaxud yaşlı onsuz da qocadır da. Bunlardan yaşlı sözün işlənməsi artıqdır. Ya belə olmalı idi. Kəndin yaşlılarına hörmət etmək borcumuzdur. Ya da belə kəndin qocalarına hörmət etmək borcumuzdur. Qoca yaşlı. Yaşlı qoca eyni anlayışı ifadə edir. Bunun burada işlənməsi artıqdır. Aydındır. Daha sonra belə bir cümlə yazıram. Deyirəm ki, Hüseyn Cavidin deyək ki, Azər əsəri mənzum poemadır, məsələn. Mənzum poemadır. Hüseyn Cavidin Azər əsəri mənzum poemadır. Poema onsuz da mənzum olur, elə deyil. Bunun əvvəldə işlənməsi, mənzum sözünün işlənməsinə nə ehtiyac var, nə lüzum var ki? Bu artıq da artıq. Başa düşdünüz? Daha sonra belə bir nümunə yazılır. Deyirəm ki, dünən dənizin bəyaz ağ köpüklərinə nə bilim, baxıb zövq alırdım. Bu cümlədə bəyaz elə ağ deməkdir. Bu bəyazın işlənməsi artıq burada necə? Artıqdır elə. Aydındır. Daha sonra cümlələrimizin sayını çoxalda bilərəm. Necə ki, çoxaltmışam. Belə bir cümlə yazıram. Deyirəm ki, şah, bunları sileyim. Deyir ki, belə bir cümlə yazıram. Şah, hündür təbəqənin nümayəndəsidir. Məsələn, nümayəndəsi hesab olunur. Şah hündür təbəqənin nümayəndəsi hesab olunur. Hündür olmaz. Nə olar? Bəli, hündürün yerinə olmalı idi. Yüksək təbəqənin nümayəndəsi. Yenə hündür sözü cümlədə işləndiyi o mənasına uyğun deyil. Yaxud da ki, belə bir cümlə yazıram. Baxın, bu yaşıl çəməndə çox dincəlmişəm. Dincəlmişik olsunlar. Bu yaşıl çəməndə çox dincəlmişik. Qara çəmən olur ki, çəmən yaşıl olacaq da bu yaşılın burada işlənməsinə ehtiyac yoxdur. Yaxud bir cümlə də deyirəm. Deyir ki, məsələn, uşağı istidən qorumaq üçün yorğana bürüdülər. Uşağı istidən qorumaq üçün yorğana bürüdülər. İstidən qorumaq üçün yorğana niyə bürüsünlər ki? Elə deyil. Soyuqdan qorumaq üçün yorğana bürüyənlər də burada istidən sözü, bəli, işlənmir də yerinə görə düzgün işlənmir. Sözlərin heç birinin orfoqrafiyasında səhv yoxdur. Hər biri düz yazılıdır. Fonetik norma gözlənilirdir. Amma leksik norma olaraq burada pozulur. Başqa bir cümlədə deyirəm, məsələn, Cahandar ağa, məsələn, iri böyük qamçısı ilə atı vurdu. İri böyük qamçısı. İri varsa böyük nəyə lazım, böyük varsa iri nəyə lazım. Elə deyil. Burada da leksik normanı pozmuş oluruq. Davam edirəm, qrammatik norma. Qrammatik sözündə bir m var, iki m. Qrammatik norma. Bax, qrammatik norma çox asandır, həm də digərlərlə müqayisədə say olaraq
gözləntiləri çoxdur. Bax, diqqətli ol. Sadə bir şeyləri bildiyiniz məqamlardır. Hansı halda qrammatik norma pozular yaxud gözlənilər? 1. Qrammatik normanın pozulma halları harda olur? Birinci olaraq, biz öyrənmişik ki, müəyyən miqdar sayları var. Ha? Müəyyən miqdar sayları. Miqdar sayları. Müəyyən miqdar sayını sadalayın. 5, 10, 23 və s. Müəyyən miqdar saylarından sonra gələn isimlər təkdə olar. Sayda öyrənmişik bu mövzunu. Müəyyən miqdar sayı yazıram 5. Bundan sonra gələn isim, müəyyən miqdar sayından sonra işlənən isim təkdə olar. Cəmdə veribsə 5 kitablar, yaxud məsələn 23 qələmlər. Cəmdə veribsə, bil ki sən burada qrammatik normanın pozulduğunu 100% əminliklə deyəcəksən. İkinci hal, biz öyrənmişik ki, sayıları keçərkən az, xeyli, nə bilim, azacıq, biraz, bir qədər və s. Bu tipli qeyri-müəyyən miqdar saylarından sonra gələn isimlər də təkdə olar. Məsələn, az, imtahanda bizə az vaxt verildi. Belə olmalıdır. Az vaxtlar şəklində işlətsə, deməli qrammatik norma pozulur. Aydındır? Yaxud azacıq aşım ağrımaz başım, azacıq aşlar şəklində versə, qrammatik normanı pozulur. Üçüncü hal, öyrənmişik ki, bir sıra və bir çox sayları var idi ki, onlardan sonra gələn isimlər həmişə cəmdə olar. Bəli, bir sıra və bir çox. Bu iki saydan sonra işlənən isim həmişə cəmdə olar. Əgər təkdə verərsə, məsələn, bir sıra məsələ şəklində versə, yəni bunun cəmini işlətməsə, bilin ki, qrammatik norma pozulur. Bu hal. Aydındır. Daha sonra hansı halda qrammatik normanın pozulma hallarda biz rast gələsiyik? Baxın, Azərbaycan dilində eyni sözün təkrarından yaranan mürəkkəb sifətlər var. Bax, eyni sözün təkrarından düzələn sifətlər var dilimizdə. Məsələn, şirin-şirin meyvələr, yumru-yumru qayalar və s. Qayda belədir ki, eyni sözün təkrarından yaranan bu dərslə yazılan mürəkkəb sifətlərdən sonra gələn isimlər həmişə cəmdə olar. Şirin-şirin meyvələr olar. Əgər bunu təkdə veribsə, meyvə veribsə, yaxud yumru-yumru qaya şəklində veribsə, həmin ismi təkdə veribsə, bilin ki, yenə qrammatik norma pozulubdur. Necə verməlidir? Yumru-yumru qayalar, yastığıdır çobanın və s. ilə yaxır. Növbəti qaydamız, 5-ci qayda. Baxın, bağlayıcını keçərkən demişik. İnkarlıq bağlayıcısı var, nə-nədə? Düzdür. Bax, qayda belədir ki, nə-nədə inkarlıq bağlayıcısının işləndiyi cümlənin xəbəri təsdiqdə olar. İnkarda veribsə qrammatik norma pozulur. Məsələn, belə bir cümlə yazılır. Nə danışmır, nə də gülmürdü. Burada artıq qrammatik norma pozulub. Niyə? Çünki nə-nədə inkarlıq bağlayıcı, onsuz da cümlənin məzmununa inkarlıq məzmunu gətirir. Bu, niyə xəbəri inkarda verməliydi ki? Bu belə verməliydi. Nə danışır, nə də gülürdü. Bu şəkildə verməli. Yəni, xəbəri necə verməliydi? Təsdiqdə verməliydi, inkarda yox. Davam edəcəm növbəti halına. Azərbaycan dilində qaydadır ki, adlara, yəni ismə, sifətə, saya və s. adlara öncə cəm şəkilçisi, sonra mənsubiyyət şəkilçisi, sonra hal şəkilçisi, sonra xəbəri şəkilçisi qoşular. Məsələn, belə bir cümlə yazıram. Kitab, daha doğrusu ifadə, kitablarımızdandır. Kitablarımızdandır. Məsələn, kitablarımızdandır. Bax, əvvəlcə cəm, sonra mənsubiyyət, sonra hal, sonra xəbəri şəkilçisi qoşulmalıdır. Əgər bunu bu şəkildə verirsə, məsələn, kitabımızlardandır şəklində verirsə, yəni, nə baş verir? Birinci mənsubiyyəti, sonra deyək ki, cəm şəkilçisini verirdi. Bu ardıcıllığı, bax, bu ardıcıllığı gözləməsək, qrammatik normanın pozulması halı ilə rast gəlmiş olasıyıq. Növbəti məsələ, deməli, cümlədə söz sırasını deyim, daha sonra mübtəda və xəbərin uzlaşmasından danışacağım. Çox vacib məqamdır o məqamda. Növbəti məqam nədir? İnversiya halı. Biz bunu bilirik, düzdürmü? Cümlədə söz sırası, yəni cümlə üzvlərinin
Sıralanma ardıcılığı necə olmalıdır? Öncə cümlədə mübtəda birinci olmalıdır. Mübtədadan sonra adətən tamamlıq olar. Təyin etdiyi cümlə üzründən əvvəldə işlənər. Xəbər sonunda olar. Zərfli işdə adətən xəbərin, xüsusilə feili xəbərin əvvəldə işlənər. Əgər bu hal gözlənilməyibsə, yəni inversiya halı varsa, burada da yenə qrammatik norma pozulur. Normalda və yəni cümlə belə olar da, məsələn, bax, mən, məsələn, bu kitabı mağazadan aldım. Bax, nə etdim aldım? Xəbər sonunda. Kim? Mən mübtəda. Nəyi kitabı? Tamamlıq yerində, zərfli işlə xəbərdən, feili xəbərdən əvvəl. Təyində, bu təyin etdiyi bütün cümlə üzründən əvvəldə işlənə bilər. Təyinlə bağlı, evdə dəcəl uşaq da demişdik də, onunla bağlı problem yoxdur. Amma mən cümləni belə yazsam ki, məsələn, kitabı mağazadan mən aldım. Mən aldım bu kitabı mağazadan. Bu şəkildə yazsam, yəni mən həmin cümlə üzvlərini bir qarışdırmış olsam, qrammatik normanı pozmuş olacaq. Aydın oldu. Və növbəti məqam, diqqətli oluruq, sonuncu məqam, mübtəda və xəbərin şəxsə görə, bəzi məqamlarda, müəyyən məqamlarda cəmiyyətə görə uzlaşmasının pozulma halı. Buna diqqətli olaq. Bax, indi burada bir cədvəl. Buradan yazıram uzlaşma əlaqəsi. Buradan da yazıram qrammatik norma. Bax, diqqətli olun. İndi buradan da cümlələri yazacaq. Belə bir cümlə yazıram. Bax, uşaqlar gəldilər. İki. Bir də belə yazıram. Uşaq ağladı. Qayda belədir ki, mübtəda insan anlayışı bildirən isimlə ifadə olunubsa, insan anlayışı bildirən varlıqla, isimlə ifadə olunubsa və cəmdədirsə, xəbəri də cəmdə olar. Bunu uzlaşma əlaqəsi də belə istəyir, qrammatik normada belə istəyir. İkinci, mübtəda insan anlayışı bildirib təkdədirsə, onun xəbəri də təkdə olmalıdır. Uzlaşma əlaqəsi də belə istəyir, qrammatik normada bunu tələb edir. Üçüncü hal, bax, diqqətli oluruq. Üçüncü hal, quzular mələşdilər. Quzular mələşdilər. Bir də belə cümlə yazıram. Quzu itdir. Uzlaşma əlaqəsi nə deyir? Deyir ki, heyvan və ya quş anlayışı bildirən isim, təkdədirsə, mübtəda olaraq təkdədirsə, onun xəbəri də təkdə olar. Uzlaşma əlaqəsi bunu istəyir, qrammatik norma deyir ki, mən də onu istəyirəm. Növbəti məqam. Quzular mələşdilər nümunəsində, baxın, deməli, nə baş verirdi? Heyvan anlayışı bildirən mübtəda cəmdədir, xəbəri də cəmdədir. Bunun uzlaşma əlaqəsi deyir ki, mən bunu qəbul edirəm. Yəni, uzlaşma əlaqəsi deyir ki, mənim nəyimə lazımdır? Mübtəda nə anlayışı bildirən sözlə ifadə olunsun. Cəmdədirsə, xəbərin də cəmdədir. Təkdədirsə, xəbərin də təkdədir. Aydındır. Qrammatik normada deyir ki, problem yoxdur. Əgər indi mən bu cümləni belə yazsam, baxın, quzular mələşdi şəklində yazsam, yəni mübtədanı cəmdə verib, xəbərini təkdə versəm, uzlaşma əlaqəsi bunu qəbul etmir, amma qrammatik norma qəbul edir. Qrammatik norma deyir ki, heyvan və quş anlayışı bildirən mübtəda istəyir, heyvan və quş anlayışı bildirən mübtəda cəmdə olur. Xəbəri təkdə də olsa mənim üçün qəbuldur, təkdə də olsa, cəmdə də olsa mənim üçün qəbuldur. Qrammatik norma bunu deyir. Amma uzlaşma əlaqəsi deyir ki, xeyr, mübtəda cəmdədirsə, onun xəbəri də cəmdə olmalıdır. Növbəti məqam nədir? Növbəti məqam cansız varlıq anlayışı bildirən mübtədaların cümlədə işlənməsi. Belə bir cümlə yazıram. Məsələn, yarpaqlar töküldülər. Bir də belə cümlə yazıram. Yarpaqlar töküldü. Bax, mübtəda cansız varlıq anlayışıyla ifadə olunub cəmdədir. Bunun xəbəri də cəmdə verilir. Uzlaşma əlaqəsi deyir ki, mənim üçün qəbuldur. Amma qrammatik norma deyir ki, yox, mənim üçün qəbul deyil. Cansız varlıq anlayışı bildirən mübtəda cəmdədirsə, onun xəbəri hökmən təkdə olmalıdır. Necə ki, ikinci cümləyə baxın, yarpaqlar töküldü. Qrammatik norma bunu deyir.
Amma uzlaşma əlaqəsi deyir ki, yox, mən töküldülər. Mənim üçün belə qəbulda, mən belə istəyirəm. Belə deyəsən, doğru deyirlər. Aydın oldu. Bax, bu məqamda diqqətli oluruq. Bu məqamda diqqətli oluruq. Əgər bu hallar, məsələn, bax, cansız varlıq anlayışı bildirən mübtəda cəmdə olub, onun xəbəri də cəmdədirsə, qrammatik norma, burada deyir ki, mən bu zaman pozulacaq. Qrammatik normanın pozulmağı bu məqamda olmuş olacaq. Aydın oldu. İndi bütün normaları ümumiləşdirib bir xüsusi qeyd deyim ki sizə, bax, diqqətli olursunuz. Obrazlılıq, yəni məcazilik, norma pozuntusu hesab edilmir. Məsələn, bir dəmir yumruq yerindədir. Burada dəmir sözü epitetdir, düzdür, bədii təyindir, məcazi mənada işlənir. Dəmirdən yumruq olmaz həqiqi anlamda. Dəmir sözü məcazi mənada işlənməsindən baxmayaraq, bu nümunədə norma pozuntusu yoxdur. Yaxud, körpə budaq əl açıqdır yağışa. Bu nümunədə körpə sözü obrazlı ifadədir, epitetdir. O yağışa necə əl açsın. Amma bu nümunədə bir obrazlıq, bir məcazilik, bir emosionallıq yaranıbdır. Ona görə də obrazlıq norma pozuntusu hesab edilmir. Yaxud, frazeoloji birləşmələrin işlənməsi. Norma pozuntusu hesab edilmir. Mən dərsə qulaq asırdım. Frazeoloji birləşmə, dinləmək anlamda norma pozuntusu hesab edilmir. Və bir də son olaraq qeyd edim ki, fonetik və qrammatik normadan fərqli olaraq, deməli, bunların müqayisəsində leksik norma dəyişikliyə az uğrayır. Yəni, leksik norma ilə müqayisədə fonetik norma və qrammatik norma dəyişikliyə çox uğrayır, amma leksik norma az uğrayır. Aydın oldu. Bu dərsini təkrar dinləyən, istənilən 3-cü qrup abituriyent norma ilə bağlı istənilən bir sualı rahat saniyələr içərisində yazacaq. Aydın oldu, dərsimiz bu qədər və hər dərsimizdə sizə çətin gələn, istənilən bir mövzu olacaq. O mövzuların hər birinin izahını bu şəkildə verəcəm, çəkilişini edəcəm və belə deyək də, ehtiyacı olan hər kəs yararlanır.